sen otoya getmeyeceksin. Getmeyeceğim ha? Kardı. Getmeyeceğim deyirsən. Sen ananın yanında elə bil ki biraz çox belə qazdandın axı. Akşam o pişik kimi ayağıma dolaşıb mırıldayacaq sana miyav. Azdək. Onu da yadıma salacağım seni miyav. Azdək. Ola. Hadi. Azdək. O da de, ömrümüzde de daha 3 defa oldu lan de. Az olub da ha 3 defa. Belki düz demirəm. Rasim! Çok dingilləmə orada bir tane taksi sipariş ver, mən gecikirəm. Sağda bak, uş girmeler içeri tez ol. Taksiye bak ha. Taksiye bak ha. Az da bir kırmızı tit anahtarını verim özünden ne dersen ha? Mənə layık deyil ki, başa düşmədi. Akşam yadıma salacağım sen bu sözleri sənə. Yadıma salacağım. Akşam ya, akşam elə, mənim için elə akşam deyil, gündüz için bir şeydir. Ortalıkta işte yoktu, elə yalanlar elə. Cırıldamağım var. Oy, oy. Ay baba, belə deyirsiniz, baba, mənim bütün əsəblərimi oynadırsınız. Burnumdan gətirirsiniz, bir dənə ay deyildi, bir dəfə rəfiqəmin toyuna gedirəm. Bir sənə nə var? Başa hiç getmirəm toya. Sən də getmirsən, mən də getmirəm. Getmirsən, cəhənnəmə get, bana minnət ad eləməz. Eşdin? Getdən, qalxın otur evində. Axşam yadına salacağım bu sözləri. Axşam yadına salacağım. Görərsən sən, yalvaracaqsan. Mən bir yolu taparam axşam, sən get. Sən görərsən. Tunel qazırsan, nə yolun? Daha özünüz bilərsiniz, mən də gedim bunu deşizə daşıyam.